Bütün növ məişət texnikalarla yüksək keyfiyyətlə təmin olunması üçün təcrübəli professional ustaya ehtiyacınız var, o zaman təklif edirik. Siz sıradan çıxmış avadanlıqlarınızı Qara Qarayev prospekti 55 ünvanında yerləşən emalatxanada uzun illərin təcrübəli sənətkarı Ələkbər ustaya etibar edə bilərsiniz. O problemlərinizin həll olunmasında sizə yardımcı olacaq. Ünvanı çatdıracaq avtobus marşrutlarını və əlavə nömrələrini rolikdə sonunda bir daha görəcəksiniz. Bura Neftçilər metro stansiyasının ticaret mərkəzi tərəfindən çıxışıdır. İndi isə təmir oluna bilən avadanlıqların siyasını nümayiş etdirir. Bütün növ ev telefonları, o cümlədən stolusu telefonlar və radio telefonlar. İstənilən marka DVD playerlər. Maşın magnitolaları. Radio qəbul edicilər, səs gücləndiriciləri, bütün avadanlıqların pultları, yuxarıda alalı sobalar, tostoranlar, fenlər, ət çəkənlər, o cümlədən elektriklə işləyən ət çəkənlər, elektrik çaydanlar, mikserlər, kofe üyüdücüləri, stolüstü işıqlandırıcı vasitələr və s.